Sahamımız video biz bir daha bir etersiye marneoli tivi sahaliyan bebi. Tıpkı kanalda başka kanvitare bul mülenims marneoli tivi bir daha bir etersi mek ayrıca da salı salaklit armogit ged. Tıpkı tüy sayın teresuda müştolovanı kit kubit. Şekit liye takbir ekot telefonist numarze 0 Salamlayıram hər birinizi. Marneoli televiziyasına xüsusi xəbər buraxılışı efirdədir. Sizin üçün maraqlı olan sualları və ya mövzuları 0357 22 15 92 nömrəsinə ya da televiziyanın Facebook səhifəsinə yaza bilərsiniz. Marneolis munisipalitetis sopel xixanşi adgilobrivebi ambobən rom mat şinauri pirut uexotsebat. Detalebi naxet çvən siujetshi. Marneulis munisipalitetis sopel xixanşi mosaxlaobis ganxadebit mat tsxil pexa pirut uexotsebat. Oristuli mokta. Ver vitargeble, veferi ver gavakete. Amdeni ese igi 2000 2000 4000 zarali unaxe. Rogor fikrobt, ram gamoiçvia pirutqis dakhotsa? Akhla rogor gitkhra, meravitsi me da iseti davadeba aralis ekimes gavasingiet. Iseti davadeba aralis rom gadamdebi da rameoda. Arvitsi zalyan sitkhveoda, zalyan erti 2 saati unda gaacherot tqalzeo fekhebit. Da ay es pirobebi unda sheumeo, saidan ikneba es pirobebi tqalis tadaris. Aralis tqal. Da rat sheekheba pirutqs anu massiurad ekhotsebat sopelshi mosakhleobas. Jo dges mero momikda. Gaigebrom kidem mezobes moukda, mero meores meon gadadis aste, davitsi me. Shimshiliskan ar mgonia. Ra ra davadeba aris, davitsi me. Albat kidem utqlobis gamo aris tu ra aris, albat utqlobas vabralit chven. სოფელში მასიურად იხოცებოდა ყოველწლიურად თქვენთან პირუტყვი დიაგნოზები ვერ გავიგეთ რა რატო იხოცებოდა და ასე გრძელდება 30 წელია. Ну არ ვიცი რა ხდება და თქვენ უშუალოდ თქვენ მე ყოველწლიურად მეხოცებოდა წელსაც ერთი ამეხოცე. Ну თუმ აბრაითონ ბალახი რომ არა და ვერძოვე საქონელი იმიტომ ხდებიან ავად. Çalış naklebi ახლა çalı kimodis იგი მაგრამ საქონელი როცხა იქ ავაზარში თქება იქ არ მოდის ის მიგი მეორე წყალი არ გვაქვს სახში ვამსობთა თქება და ლევენ ნახევარ საქონელი აღარა სოფელში 180 სული ანუ დაეხოცა დაეხოცა 20 დღემი არ მიძინია როგორც სურსათის ეროვნულ სააგენტოში აცხადებენ, ხიხანში მსხვილფეხა პირუტყვის დაცემის შესახებ შეტყობინება მიიღეს. თუმცა სურსათის ეროვნული სააგენტოს თანამშრომლებმა ადგილზე დაცემული პირუტყვი ვერ დააფიქსირეს. სოფელ ხიხანთან დაკავშირებით შემოვიდა ხელიხანთან შეტყობინება. აღნიშნულ სოფელში მოკვლევის მიზნით გავიდნენ სამმართველოს უფლებამოსილი ინსპექტორები სურსათის ეროვნული სააგენტოში. Da adlize mislim şimdi datemiz parti bir daha bir şirket veren akış datemi gibi mutlu da çetabam işe de sözmüyor fakmede bargamız vargan kutsiyle bulamam. Kime rekomendasyon tu gayetsi tundatsi gibi veteriner ulik utkitan. Tursat zeron ulik sağın bu akurtsiyle sahip programı katalüsünün bu. Hala gönüsüyebas tamatçori sopelki kaşı çatarı buluyarız. Fadaspa zonunu davadebevde სახელმწიფო პროფილაქტიკური ვაქცინაციები და ის პროგრამა დაწარეკული სახელმწიფო პროგრამას კონსულტაცია მიეცათ მოსახლეობას და დაინტერესებულ ფერმერებს. Marneulis munitsipalitetis sopel Xixanshi უკვე 30 წელია რაც აჭარიდან ჩამოსახლებული ეკომიგრანტები ცხოვრობენ. მათი შემოსავლის ძირითადი წყარო კი მესაქონლეობა და სოფლის მეურნეობა. თუმცა როგორც ადგილობრივები ამბობენ, წლებია Xixanshi მოსახლეობას სოფლის შიდა გზების, სასმელი და სარწყავი წყლის პრობლემა აწუხებს. Marneoli Belediyesi'nin Xixani kəndində yaşayan sakinlərin dediyinə görə onların malqaraları kütləvi şəkildə tələf olur. Bununla bağlı ətraflı məlumatı hazırladığımız sujetdə izləyə bilərsiniz. Marneoli
Marnioli Belediyesi'nin Xani kəndində yaşayan əhalinin dediyinə görə onların malqaraları tələf olur. İki can öldü. Mən istifadə edə bilmədim. Heç nə edə bilmədim. 2000-4000'ə yaxın zərər gördüm. Belə bir xəstəlik yoxdur. Həkimlər sınaqdan keçirdilər. Yolxucu xəstəlik deyil. Heç nə bilmirəm. Çox hərarət var idi. 1-2 saat ayaqlarını suda dayandırmalıydık. Və suyun olduğu bu şərtlər haradadır? Suyumuz yoxdur. Bugün mənim inəyim öldü. Sonra başqa bir qonşunun heyvanının öldüyünü deşdim. Sonra başqasının. Acılıqdan öləcəyini düşünmürəm. Nə xəstəlikdir, başa düşmürük. Kənddən inəklər kütləvi şəkildə ölür. Hər il bu hadisə baş verir. Diaqnozu qoyulmayıb. Niyə öldüklərini bilmirik. 30 ildir belə davam edir. Necə baş verdiyini başa düşmürük. Hər il mənim də malqaram tələf olur. Bu ildə biri öldü. Ot olmadığına görə, otlaya bilmədiklərinə görə xəstələnirlər. Suda çox az gəlir. Suvarma suyumuz yoxdur heyvan üçün ki, su verək. Kənddə malqaranın yarısı tələf olub. 20 gündür mən yatmıram. 3 inək, 3-ü də xəstə idi. Vitaminlər vurdurduq, sağaldı. Sonra isə tələf oldu. Milli Qıda Agentliyindən verilən məlumata görə, Xiyanidə malqaranın ölümü ilə bağlı məlumat alıblar. Lakin Milli Qıda Agentliyinin əməkdaşları ölən malqaranı yerində tapa bilməyiblər. Xixani kəndi ilə əlaqəli qaynar xəttə zəng edib məlumat verdilər. Adı çəkilən kənddə tədqiqat üçün hüquq mühafizə əməkdaşları getdi. Lakin Milli Qıda Agentliyinin əməkdaşları ölən malqaranı yerində tapa bilməyiblər. Buna görə də biz tərəfdən heç bir şey həyata keçirilə bilmədi. Ancaq tövsiyələr verildi. Xixani kəndində müxtəlif donor xəstəliklərinə qarşı dövlət tərəfindən tədbirlər görülür. Acara'dan gələn ekomigrantlar 30 ildir ki, Marnioli Bələdiyyəsinin Xixani kəndində yaşayırlar. Onların əsas gəlir mənbəyi heyvandarlıq və əkinçilikdir. Lakin yerlilərin dediyinə görə, onlar illərdə kəndin daxili yollarından içməli və suvarma suyu problemindən əziyyət çəkirlər. Marnioli inventarizasiyası proqrama içəbə. Municipalitetis maştabit arsebuli konebi saqçeraz, atkilopriyu tütmartolobis arunmat gelintan ertan, Sakartolos Finansista Asociatsiya xorciyelebs. Marneulş inventarizatsiyiz programa itzxeba. Municipalitetis maştabit moxteba arsebuli konebis detaluri aqçerada programa şi asaxua. Es ikneba programit zesit, aqçera ikneba. Şeqvanil ikneba proqramaşı, tavidan qolo koneba, şepasdeba realuri ghirebulubi, dğevandal dğe sabazur ghirebulubi mixedvit, da proqramasats ikneba çünə saçukurat, miğebuli proqrama, da amastan da qavşirebit municipaliteti muşaubs, municipalitetşi taxmariba uçevs, finansista asosiasiya, çünə miz qayirtiyanebuli vart, da es proqrama asosiasiyis mir saçukri saxit qadayitsema Marnioli munitsipalitetis meriyas. Martova Marnioli munitsipalitetis meriyas ara tele sakartvelos mashtabit qolo munitsipalitetebshi es proqrama sainventarizatsio proqrama qadatsemuli ikneba zalyan yoli ikneba chventvis es proqrama an qola konebis mianijeba tavisi sainifikatsio nomeratsia rats are uzravi konebaze romelits sairis registris nomeratsias minijebuli ikneba da Sainifikasiya kodisats ikneba minijebuli tavisi qola rats ari mozravi uzravi koneba Marnioli munitsipalitetsia shenoba nagebobebi qzebi sasmeli tsqlebi sakanalizatsio sistemebi irigatsiuli sistemebi saniaghori sistemebi satsxorebeli arasatsxorebeli shenobebi qola aghzera mimdinareobs Marnioli munitsipalitetis mashtabit artsebuli mozravi da uzravi konebis inventarizatsias atkilopriyu tutpartolobis arumadgenlebtan ertan sakartvelos finansista asotsiatsia akhortsielebs programa mimdinare tslis bolos dasruldeba Marnioli bələdiyyəsində inventarizasiya proqram başlayır. Bununla bağlı ətraflı məlumatı hazırladığımız sujetdə izləyə bilərsiniz. Marnioli'de inventarizasiya proqramı başlayır. Bələdiyyə miqyasında mövcud əmlakın ətraflı təsviri hazırlanacaq və proqramda əks olunacaq.
Bu proqramın təsviri olacaq. Əvvəldən proqrama daxil ediləcək. Bütün əmlak bugünkü bazar dəyərinə görə real dəyərlərlə qiymətləndiriləcək. Proqram hədiyə proqramımız olacaq və bu mövzu üzərində bələdiyyə işləyir. Biz Maliyyəçilər Assosiasiyası ilə birləşmişik və bu proqram assosiya tərəfindən Marniyoli Bələdiyyəsi meriyasına hədiyə olaraq bağışlanacaq. Marniyoli Bələdiyyə miqyasında daşınan və daşınmaz əmlakın inventarizasiyası yerli özünü idarə etmə nümayəndələri ilə birlikdə Maliyyəçilər Assosiyası həyata keçirir. Proqram cari ilin sonuna qədər tamamlanacaq. Mardne olsun ki devlet dairesinde bir an monument samiyeriden datçayı kalıba. Detaylı bir nakit dinok ervali şöyle söyleyeceğim. Kidevat dairesindeyen monument ismim de bari teritoriyazı arsebul skverst uke datsvaya qoleba. Rata Marneulis munitsipalitetshi mdebare skveris infrastrukturis khelakhali dazianeba kulavar moxtes. Datsva saciroa rata akaurobat daitsvas, rom ar daamtrion da gaapuchon ak arsebuli inventari. Datsvenebistvis ak zalian kargi adgilia. 2 saatia ak orda tavs zalian kargat gruznob. Chemi meuli chota sheudzloda amasan ertad movdivar ak rata supta haeri isuntkos. Kalak Marneulshi mdebare sarekreatsio sirtses, romelits monumenturi tseglis kidevats daizrdebians mimdebare territoriaze amoqobili, qoveldghiurat bevr damtsvenebels masbinzlobs. Marniyoli Bələdiyyəsində yenə də böyüyəcəklər abidəsinin artıb mühafizə işçisi olacaq. Bununla bağlı ətraflı məlumatı hazırladığımız sujetdə izləyə bilərsiniz. Marniyoli Bələdiyyəsinin yenə də böyüyəcəklər abidəsinin ətraf ərazisindəki mövcud meydanın infrastrukturu yenidən zərər görməsin deyə meydanın artıb mühafizə işçisi olacaq. Ha, axrana lazımdır. Axrana lazımdır ona görə ki, buralara baxa, qoymaya, qırılmağa, sökülməyə, paryatka yarada. Gəlir, otururuq, dincəlirik. Mən 2 saatdir gəlib otururam burada, beynim üzü dincəldi. Arvadım biraz xəstə kimidir, gətmişəm. Bu yol ağaclarının altında yaxşı nəfəs alır. Marniyoli şəhərindəki yenə də böyüyəcəklər abidəsinin ətraf ərazisindəki istirahət məkanı gündəlik olaraq çox sayda istirahətçi qəbul edir. Əsqaqdaq çöz xəl sərtəz ərsəbuli, bollo informasiya Marniyoli TV sə informasiya samsaxurik, ətəli sürvüləbit, momaval şəxodriyamda gəmşü dobebət, ərqədər tot, kvənçin, amindiz prognozi gəlid. Həsərəm uqorət. Bizi isə bununla xüsusi xəbər buraxılışını sona çatdırırıq. Sabahın hava proqnozu sizi gözləyir. Salamat qalın.